Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah Tebarek ve Teala Kur'an-ı Kerim'de buyurur: Euzu billah i'dulu huve akrabu littakva. Adaletli oluz. Adaletli rəftar eləyiz. Ədalət əsasında yaşayız. Buyurur ki, huve akrabu littakva. Ədalətli yaşamaq, ədalət əsasında yaşamaq təqvaya yaxındır. Pərhizkarlığa yaxındır. Həzrəti Əli ki, bu gecələrin şəhidi, ədalətin özüdür. Hətta müsəlman olmayan insanlar belə Əlinin ədalətini təhsin ediblər və bu barədə kitablar yazıblar. Həzrət Əli Mövla-i Muttəqiyan həyat tərzində, məxsusən o 5 ilə yaxın xilafət dövründə, hakimiyyət dövründə ədaləti insanlara göstərdi. Ədaləti müsəlmanlara dadızdırdı ki, ədalət necə olur? Bir çoxları Həzrəti Əlinin ədalətinə aşiq olurdular. Bir çoxları, əlbəttə çox deməzdim, yəni bəzi insanlar, iman əhli, Əlinin ədalətindən ləzzət aparırdılar. Hətta Əli ədaləti onların üzərində icra eləyəndə, onlar yenə Əlini məth eləyirdilər. Əli onları cəzalandırırdı ədalət əsasında. Onlar yenə də Həzrəti Əlinin ədaləti ilə iftixar eləyirdilər. Və tarix də göstəribdi, bir çoxları Əlinin ədalətindən qaçırdılar Muaviyyə tərəf. Muaviyyənin nəyi var idi? Pulu var idi, pul verirdi. Öz pulu dördü ki, millətin pulu idi, millətin büdcəsi idi. Qarət olunmuş pullar idi. Süfrə açırdı onlara. O məşhur şair ki, mübarək Ramazan ayında getdi birinin evinə və orada Ramazan ayında şərab içdi, Həzrəti Əli ona hədd icra elədi. Şərabın həddini vurdu, 20 əlavə həddi vurdu, 20 əlavə şallaq vurdu. Sual elədi bu, ya əmirəl-müminin, bu 20 əlavə şallaq nə üçündür? Həzrət buyurdu ki, bu 20 şallaq mübarək Ramazan ayına hörmətsizlik etdiyin üçündür. Şərabın həddini vurdu, şallağın vurandan sonra Həzrət 20 əlavə şallaq vurdu. Bu adam getdi Muaviyyənin yanına. Orada bir söz deyib, tarixdə yazılıbdır. Deyir ki, Əlinin ədalətindən Muaviyyə sənin yanına gəlmişəm. Əlinin ədalətindən sənin zülmünə sığınmışam. Sözə bax. Alimlər, ruhanilər desertasiyalar yazırlar, müdafiə eləyirlər. Nə üçün bir çoxları Əlini inkar etdilər, rəhbər olaraq qəbul etmək istəmirdilər. İmam Sadiq əleyhissalam buyurur ki, bir nəfərin haqqı isbat olunmağı üçün 2 şahid kifayət eləyər. Həzrəti Mövlanın xilafəti üçün, vilayəti üçün, rəhbərliyi üçün minlərlə şahid var idi Qədirxumda. Minlərlə şahidi olan Əlinin haqqını qəsb elədilər. Bəli. Nə üçün qəsb olundu? Onlar bilirdilər Əli xəlifə olsa, Əli rəhbər olsa, ədalət icra eləyəcək. Necə ki, 2-ci xəlifənin qurduğu 6 nəfərli şurada Həzrətə dedilər ki, əgər səndən qabaqki 2 xəlifənin elədiyi kimi eləyəcəksənsə hakimiyyət, sənə beyət eləyirik. Onlar demirdilər ki, dinin əsasında. Onlar demirdilər ki,
Peyğəmbərin sünnəsi əsasında. Həzrət dedi, yox. Mən xəlifə olsam, Allahın kitabı, Peyğəmbərin sünnəsi əsasında hakimiyyət eləyəcəm. Və bu cür də elədi. Ədalətin əhəmiyyəti çox böyükdür. Həzrət buyurur ki, Nəhcül Bəlağənin 15-ci xütbəsində, and olsun Allaha, tarac olunmuş Beytülmalı hardan tapsam, əsl sahiblərinə qaytaracam. Çoxdur söz. Yəni, Əlidən qabaq ki, adam Beytülmalı tarac eləyirdi. Həzrət Əli elə bir zamanda xəlifə oldu ki, Beytülmal ədalətli şəkildə bölünmürdü. Ümumiyyətlə ədalətdən xəbər yox idi. Bəni Ümeyyə istədiklərini eləyirdilər. Beytülmal istədikləri kimi bölünürdü. Məsələn, müəyyən insanların aylıq böyük məbləğləri var idi Beytülmaldan. Onlara verilirdi. Osmanın dövründə. Beytülmal tarac olunmuşdu. Həzrət Mövla da buyurur ki, and olsun Allaha, tarac olunmuş Beytülmalı hardan tapsam, yəni hardan tapsam ki, bilsən bu Beytülmaldır, kimlər bunu qəsb eləyib, mənimsəyiblər, əsl sahiblərinə, yəni cəmaata, benava, füqaraya verəcəm, qaytaracam. Hətta əgər məhriyyə də olsa, onunla izdivac etmiş olsalar da, Beytülmalı qarət eləyiblər, evlənib ondan məhriyyə təyin eləyib. Həzrət deyir, qaytaracam. Hətta onunla, yəni Beytülmalın pulları ilə, kənizlər, qulluqçular alınsa da belə, qaytaracam. Çünki ədalət genişlik gətirir. Həzrət buyurur, səbəbin buyurur. Bunu görən Təlhəsi, Zübeyri, Ayşəsi və s. dözərlər. Bunlar Beytülmalı, Ayşə hər ayda Ayşəyə Osman Beytülmaldan nə qədər qızıllar verirdi. Və başqalarına. Əhəmiyyəti ədalətin budur. Həzrət buyurur, çünki ədalət genişlik, vüsət gətirir. Ədalət nicat amilidir. 3 şey insana nicat verər, Həzrət Mövla buyurur. Birincisi, aşkarda və gizlində Allahdan qorxub təqvalı olmaq. İnsan elə yaşaya, həm aşkarda, xalq arasında, həm də gizlində Allahdan qorxa, günah eləməyə, təqvalı ola. İkincisi, Həzrət buyurur ki, həm kasıb olanda, həm varlı olanda, orta həddə yaşaya. Bunu aradan bacarmır. Görürsən, adamlar var, biraz imkan yaxşı olan kimi israf eləyirlər. Həddilərini aşırlar. Həzrət buyurur, o insanlar nicat tapar ki, həm kasıb olanda, həm varlı olanda. Orta həddə yaşayır. Üçüncüsü, Həzrət buyurur ki, həm qəzəblənərkən, həm sevinərkən ədalətli olmaq insana nicat verər. Nicat verir ədalət insana, cəmiyyətə. Şərti də gözəldir. Bəziləri görürsən ki, normal halda ədalətlidir. Amma qəzəblənir, ədaləti buraxır, zülm edir. Ya sevincək olur, hər hansı bir məsələyə görə, həddi aşır, ədalətsizliklər eləyir. Ədalət cəmiyyətə, insanlara nicat verən amildir. Həzrət Mövla buyurur, övladlarınız arasında ədaləti riayət eləyir. Necə ki, sevirsiniz, istəyirsiniz ki, sizlə ədalətlə rəftar olunsun. Buyurulur bizə, görürsən, bir adamın bir neçə uşağı var, ya bir neçə nəvəsi var. Ola bilər uşaqların içində biri şirin ola. Uşaqları, məsələn, balacanı çox istəyərlər. Belə şeylər olur, uşaqların biri, məsələn, çox istəkli olur. Həzrət buyurur ki, ədaləti rəftar eləyir, ədaləti bərqərar eləyir. Ədaləti unutmuyuz övladlar arasında. Çünki övladlar baxır, nəzarət eləyir, görür ki, ata, ana
bu qardaşımla ya bacımla başqa cür davranır, mənlə başqa cür. Əlbəttə burada incəliklər var. Böyük uşaqla necə davranmalısan, kiçiklə necə davranmalısan. Qız uşağı ilə davranış necə olmalıdır, oğlan uşağı ilə tərbiyə nə cür olmalıdır. Bunlar öz yerində. Ədalət budur ki, məsələn, sən birini öpürsən, o birisini də öp. Birinə yaxşı söz deyirsən, o birisine yaxşı söz deyilən. Birinə bir şey alırsan, o birisine bir şey al. Birinin belə deyə təvəllüd günüdür, doğum günüdür, nə eləmişdinsə, o birisi üçün də o cür elə. Uşaqlarda travma qalmasın. Bir çox insanlar var ki, uşaqlıq travmalarına görə böyüdükdən sonra böyük cinayətlər eləyirlər. Hətta Hitler ki var, onun tarixində yazırlar ki, bu adam uşaqlıqdan çox travmalar almışmış. Uşaqlar var ki, ailədə travma alırlar. Uşaqlar var ki, bağçada, uşaqlar var ki, məktəbdə, kiçik yaşlı. Adamlar var ki, əsgərlikdə aldıqları travmalardan, zülmlərdən görsə, səhər özünün əlinə bir qüdrət, vəzifə, post, məqam düşəndə millətə zülm sistəm edir. Bu cürdür. Həzrət buyurur ki, uşaqlarınız arasında ədalətli rəftar edirsiniz. Çünki istəyirsiniz, sizlə də ədalətli rəftar olunsun. Dünyada elə bir adam tapılmaz ki, desin ki, ədalət pisdir, haqq pisdir. Sözdə ya. Hətta zalimlər belə, milləti qıranlar, körpələri, milyonları öldürənlər belə çıxırlar tribunalarda ədalətdən, bəşər hüquqlarından, azadlıqdan danışırlar. Utanmaz. Yəni bir söz olaraq elə bir məfhumdur ki, ədalət hamı bunu qəbul edir. Hətta Quran, şəriət gəlməsə də belə insan ağlı ilə, Allah verən ağlı ilə, fitrəti ilə bilir ki, ədalət yaxşıdır. Zülm pisdir. Həzrəti İmam-ı Əli əleyhissalam buyurur ki, ədalətin müsbət təsirləri, nəticələri var. Ədalət cəmiyyətdə ilahi hökmləri canlandırır və cəmiyyətin islahına səbəb olur. Sözə bax. Ədalətin nəticəsindədir ki, ilahi hökmlər dirilir cəmiyyətdə, icra olunur və cəmiyyət islah olunur. İmam-ı Zəmanə Cəlallah Teala Fərəcəhu Şərif gəlib nə edəcək? Bütün hədislər bunu vurğulayır. Ədaləti bərpa edəcək. Ədalətin nəticəsindədir ki, şəriətin o gözəl hökmləri icra olunacaq, cəmiyyət gül olacaq, millət islah olacaq. Bu cürdür də. Həzrət təzə bir şey gətirməyəcək. Hələ olanları bərpa edəcək. O Qur'an-ı Kərim ki, bu gecələrdə nazil olubdur, bütün gözəlliyi ilə əlimizdədir. Bütün o gözəlliyi ilə bu Qur'anın qanunları əlimizdədir. Nə üçün bu gündə üçün icra eləmirik? O icraya qoyulmalıdır. Çox gözəl hədisdir bu. Deyir, ədalətin nəticəsində ilahi hökmlər canlanır və cəmiyyət islah olur. İmam-ı Rıza buyurur ki, İnsan cəmiyyətdə ədaləti və ihsanı tətbiq eləyərsə, nemətlər davamlı və ardıcıl olar. Nə üçün xeyr, bərəkət çəkilib yoxdur? Nə üçün yoxdur? Çünki bizlər, millətin əksəriyyəti özünə nə sərf edir, onu istəyir. Ədaləti sevmirlər. Həzrəti Rıza əleyhissalam da buyurur ki, cəmiyyətdə ədalət, ehsan tətbiq olunarsa, nemətlər ardıcıl, davamlı olar və həmişə qalar. Nemətlər əlimizdə qalmır. Gəlir, gedir, gəlir, gedir. Hamı gileylənir bərəkətsiz həyatdan, bərəkətsiz gəlirdən. Növbəti məsələ ədaləti riayət eləməkdir. Həzrəti Mövla həyatında həmişə ədaləti necə lazımdırsa tətbiq eləyib, riayət eləyibdir. Bir gün Həzrəti Mövla göstəriş verdi qəmbərə ki, bir nəfərə hədd vursun, şallaqlasın, ilahi hökmü, qanunu icra eləsin. Qəmbər 3 şallaq artıq vurdu. Həzrət ədaləti tətbiq elədi, riayət elədi. O hədd vurulan adam, o ki, ona şallaq vurulurdu, dedi, sən də 3 şallaq qəmbərə vurmalısın.
İnşallah niyə qəmbər artıq vurursan. Hələ əlvə düşüblər, qəmbər çox yaxşı adam olub. Səhv eləyib 3 dənə artıq vurubdu saymaqdır. Əlvə düşüb altıva şallaqlayasan, belə deyil. Hər şeyin qanunu var. İcrası var. Riayət bu cürdür. Neynə oldu da indi bilmədi? Yox. Ədalət. Bu gecələrdə Həzrəti Mövla oğlu İmam Həsən-i Müctəba aleyhissalama buyurdu, mənim qatilimdən başqa heç kəs öldürmüyüz. Əgər mən dünyadan geçsəm, o mənə bir zərbət vurub, siz də ona bir zərbə vuruz. Ədalətə bax, öz qatili ilə. İndi adam hisslərə qapılır, deyir, o adam iki Mövlanı öldürüb, verələr mənim əlimə neyini yaram onu? Elədir, ancaq Əli buyurur ki, yox, mənim şiyələrim, ədalət. Hətta düşmənlə belə deyir, ədalət odur da. Düşməninlə belə insaflı, ədalətli olmalısan. Da bizlə Suriyada olan vəhabilərin arasında bəs fərq nədir? Bizimlə Əhl-i Beyt ardıcılları ilə başqalarının arasında fərq nədir? Fərq elə bundadır da. Hətta biz düşmənlərlə belə ədalətlə rəftar edirik. İsraillə, Amerika ilə, bəşəriyyətin düşmənləri ilə müsəlman ordularının arasında olan fərq nədir? Düşmən körpələrin üzərinə bombalar tökür. Yaşayış yerlərin bombalayır. Dinc əhaliləri öldürür. Məgər Hizbullah başqaları onu eləyir? Yox. Fərq bundadır. Gözəlliklər bundadır. Dünya da bunu baxır. Muaviyə ilə Əli arasında fərq nədir? Çoxdur fərq. Döyüşdə Muaviyə çayı əldə eləyəndə çayın qabağını, suyun qabağını kəsirdi, bağlayırdı. Əli suyu əldə eləyəndə azad buraxırdı, deyirdi. O suyu ki, vəhşi heyvanları belə, göyün quşları belə ondan içməlidirlər. Fərq bundadır ki, yüzlərlə insan Əlinin mürəvvətinə vaqif olub, Muaviyə qoşunundan keçdilər Əli tərəfə. Onlar ki, dinətləri poç idi, görürdülər. Haqq ədaləti seçə bilirdilər. Muaviyyənin hərəkəti ilə Əli hərəkətini görürdülər, görə bilirdilər. Bəli. Bir dəstə insan Qureyşdən gəldilər Həzrəti Mövlanın huzuruna, Həzrət Əlinin xilafət dövründə. Dedilər, ya əmirəl-müminin, əgər sən əyan əşrafa üstünlük verəsən, versin yaxşı olar. Əyan əşraf kimdir? Yəni oliqarxlar indiki dövrdə. Səndən qabaqçılar da bu cür eləyirdi də. Ağızların yummaq üçün, özlərinə cəlb eləmək üçün, özünü sevdirmək üçün pulla Beytülmaldan da ver də. Qızıldır, puldur, neftin, qazın puludur, ver geçsin də. Yaxşı olar ki, baxa, Qureyşdən neçə nəfər gəliblər kimin yanına? Ədalətin yanına, Həzrəti Mövlanın yanına. Həzrəti Mövlaya məsləhət verirlər. Deyirlər ki, yaxşı olar ki, bu ərəbin əyan əşrəfinə sən üstünlük verəsən. Onlar da səni sevərlər, dəstəkləyərlər. Həzrət qəzəbləndi. Həzrət əsəbləşdi, buna deyirlər müsbət qəzəb. Buyurdu ki, ey cəmaət, siz məni vadar eləyirsiniz ki, o cəmaata ki, rəhbərliyi mənim üzərimdədir, onlara mən rəhbərlik eləyirəm, xalqa zülm eləyim. Məndən istəyirsiniz ki, millətə zülm eləyim rəhbərliyimdə. Diqqət eləyin. Həzrət buyur ki, istəyirsiniz ki, mən zülmlə ədalət tələb eləyim. Bir çoxları bu cür daxil. Ədalət, ədalət deyə zülm eləyirlər. And olsun Allaha, bu işi eləməyəcəm. Muaviyyəni bir an belə hakimiyyətdə saxlamadı. Və buyurdu ki, Peyğəmbər də buyurdu ki, hakimiyyət Bəni Ümeyyə haramdır.
And olsun Allaha, əgər Beytülmal mənim şəxsi malım olsaydı da onu cəmaat arasında ədalətlə bölərdim, ədalətə rəftar eləyərdim. Hətta şəxsi malım ya, olsaydı belə. Bir adamın şəxsi malı var, istədiyi için bölə bilər. Elədir, şəriət icazə verir. Bir adama verə bilər, birinə verməyə bilər. Öz şəxsi malındır da. Həzrət gör nə buyurur? Deyir, and olsun Allaha, əgər bu Beytülmal mənim şəxsi mülküm, malım olsaydı da, mən ədalətə rəftar eləyib, ədalətlə bölərdim onu. Bir halda ki, Beytülmal müsəlmanlara məxsusdur. Mən necə kimlərəsə, əyan əşrəfə, indiki dildən desək, oliqarxlara özümü sevdirmək üçün, onları məhəbbətin cəlb eləmək üçün məni dəstəkləsinlər, mənim əleyhimə çıxmasınlar. Beytülmal vereyim, çox pul vereyim. Belə də oldu da. Təlhə Zübeyir bir tərəfdən, Ayşə bir tərəfdən, Maviyə Şamda bu cür Həzrəti Əlini qoymadılar. İslam ədalətini tətbiq eləsin, ilahi ədaləti yer üzərində tətbiq eləsin. Həmişə bu cürdür ya. Adəmdən bugünkü günə qədər. Bu cürdür ki, bir sıra insanlar, bədbəxtlər deyib bunlar dünyanın müvəqqəti həyatına görə. Tamaha görə, mala görə, müvəqqəti hakimiyyətə görə ilahi ədalətdən üz döndərirlər. İmama, peyğəmbərə qarşı çıxırlar, savaşlar aparırlar. Qanlar tökürlər. Məgər Təlhə Zübeyir nə üçün Həzrət Əliyə qarşı çıxdılar? Beyəti sındırdılar. Məgər Maviyə nə istəyirdi? Bunların heç birinin dərdi din dərdi dördü. Heç birinin dərdi insanların dərdi dördü. Bunların dərdi fəqət hakimiyyət, xilafət, dünya malı idi. Həzrət Mövla da ədalətin özü. Ədalət deyəndə insanın zehninə Əli-i Murtəza gəlir. Allah-u Teala inşallah bizləri ədalət sevənlərdən qərar versin. Amin. Ramazan ayında yenə də biz zülümləri müşahidə edirik dünyada. Müsbət mənada dəyişikliklər yoxdur. Qəzzədə vəziyyət yenə, körpələr yenə öldürülür, yenə də müsəlmanlar zülümlərə məruz qalır. Bu rəhmət ayında, Allahın ayında. Amma eşq olsun Yəmən ordusuna, eşq olsun onlara. Yəmənlilər bizləri xoşhal edirlər, düşmənə zərbələr vururlar, düşməni məyus edirlər. Bir məsələ də gərək işarə oluna, bu Novruz bayramı ilə əlaqədar. Ki, dəfələrlə bu barədə danışmışıq. Novruz bayramı dini bayramdır və İslamdan çox qabaqçı bir bayramdır. Təbiətlə əlaqədar olaraq. Ki, təbiət canlanır. Novruz bayramı çox qədim bir bayramdır. Həzrəti Mövlaya hədiyyə gətirdilər Novruz günü. Həzrət soruşdu ki, bu nədir? Dedilər ki, ya Əli, bugün bayramdır, Novruz. Novruz nə deməkdir? Yəni təzə gün. Həzrət buyurdu ki, hər günüz təzə olsun. Sözə bax. Hər günüz təzə olsun. Möminin bu günü dünənindən görə fərqli ola, müsbət mənada. Sabahı bu günündən fərqli ola. Hər günüz yeni olsun. Həzrət Mövla məntiqində bayram o gündür ki, o gündə Allaha günah etməyəsin. Bu Novruz bayramın dinimiz təsdiqləyib, bəli. Dini bayram deyir. Amma deyir, bu bayramda nə edərsiniz? Məsələn, deyir, təmizlik eləyərik. Din təmizliyi təsdiqləyir. Ən-nəzafətu minəl-iman. İslam dini qədər təmizliyə, gigiyeniyyə dəvət edən bir məktəb din var. Yoxdur. Sonra nə edərsiniz? Silə rəhm eləyər, qohum-əqraba bir-birinə gedib gələr. İslam dini bunu təsdiqləyir və dəvət eləyir. Sonra nə edərsiniz? Küsülər barışar. Qədimdə idi, küsülər barışırdı. İndi inanmıram kimsə Novruz bayramında barışır. İndi elə bir vəziyyətlər almış ki, nə Novruz, nə bir şey. Barışmırlar. Küsüllərin barışması din dəvət eləyir ona. Sonra nə edərsiniz? Əhli Quburun ziyarətinə. Xulası müsbət oldu.
Hamı, dində şəriətimiz buna qüsülü var Novruzun, duası var. Ya muqallibəl qulub vəl əbsar. Duasına baxız, insan bu gündə bunu oxuyar. Ya muqallibəl qulub vəl əbsar. Ey qəlbləri və baxışları döndərən, çevirən. Ya mudabbirəl-leyli vən-nahar. Ey gecə gündüzü dəyişən. Ya muhavviləl-havli vəl-əhval. Ey halları dəyişən, insanın halını dəyişən. Havvil halana ilə əhsənil hal. Bizim halımızı ən gözəl hala çevir. Ən gözəl halda bizi qərar ver. Duasına baxız, məsumdan. İndi bu Novruz bayramı gəlib düşəməsin Aşuruya, Mühərrəmə, Tasuya. Ya məsələn gəlib düşüb Qədir gecələrinə, Həzrət Mövlanın şəhadət günlərinə. Bizim vəzifəmiz nədir? Bizim vəzifəmiz odur ki, biz əza saxlayaq. Məsum imamın şəhadətidir. Əsas dindir, dini dəyərlərimizdir. Əsas məsum imamın şəhadətidir. Bunlardır. Bu göstəricidir ki, cəmiyyətin dinə baxışı, dinə münasibətinin göstəricisidir. İmtihan olunur cəmiyyət. Məsələn, görsən, yeni il, milad bayramı gəlib hansı imamın şəhadətinə. Cəmiyyət nə olur? Onda imtihan olunur. Ya məsələn, Novruz bayramı gəlib düşür Məhərrəmliyə, ya məsələn, Qədir gecələrinə. Cəmiyyət imtihan olunur. Mənim özümə namaz qılanlar elə video roliklər atırlar, çərşənbə, bayram, görsən, qadın müğənniyəsi oxuyur, bu cür bayram, adam xəcalət çəkir. Sonra gəlib oturur, məsələn, belə baxır cümədə, məsələn, bəlidə. Elə bir, heç bir şey yoxdur. O kişi orucluq bir. Ramazan ayının Qədir gecələri, ibadət gecələri ən mühümü də Həzrəti Mövlanın şəhadət gecələridir. İndi açıq danışam, atun anun ölsəydi, bayram eləyərdin. Yox. Bir adamın oğlu ölübdü, qardaşı ölübdü, anası, atası ölübdü. Allah'ın öz aramızda bayram eləyir həmin günü. Yox, deyir, özü ürfüdə bir qara bayramdır bizdə. Deməli, sən əliyini atunanın qədər də istəmirsən. Əli ki, Həzrət Rəsulullah buyurur ki, ənə və əliyyün əbəvə hazihil ümmə, məndən Əli bu ümmətin ataları yox. Bizim atamızın şəhadətidir də. Allah höccətinin imamın şəhadətidir də. Sən imama Novruz bayramı qədər bir dəyər vermirsən, nə şiyəsən? Nə xəbərdir ki? Novruz, hansı gün və bayram edirsən? Millət acından qırılır, zülüm tutub dünyanı, müsəlman bacı qardaşların zülmə, qətlama məruzdur, ruhanilərin zindandadır, şəhid ailələri pis vəziyyətdədir, özündəki bayramlıq eləmək üçün əldən əyaqdan gedirsən, bayramlıq bazarlığı üçün əksər insanların heç pulu yoxdur ki, geçsin yaxşı bayramlıq eləsin, süfrəsini doldursun. Hansı gün və bayram eləyirsən? Və millətə də bu haram musiqini, bayramlığı sən niyə atırsan? Özdə bir halda ki, Əhlibeyt cəmiyyəti bizlər paylaşmışıq ki və müşahidə eləmişik ki, müxtəlif dini Hüseyniyələr, məscidlər paylaşıb ki, bəli, bu illərin Novruz bayramı Həzrət Əlinin şəhadətinə düşür, bayram təbrikləri, bayram yoxdur, yəni Novruz bayramı. İndi fasiqlər, fazirlər bunu eləyir. Heç. Heç də biz onlardan bir şey müsbət mənadır, bir adam bu cürdür də. İndi bunu namaz qılan, mömini, Kərbəlayısı eləyəndə mən çox təəccüblənir və hiddətlənirəm. Buna biz etirazımızı bildiririk. Bu olmaz. Novruz bayramı və başqa bayramlar, məxsusən gəlib Həzərat-ı Məsuminin və bu Aşura günü kimi belə günlərə Həzrət Mövlanın şəhadətinə düşərsə, biz bayram tədbiri və bayramlıq etmirik. Bu da bizə iftixardır, bizi üçün əsas Mövla, din, şəriət, həqiqətdir. Novruz bayramı və s. bunlar həm dini bayramlar hesablanmır, həm də ikinci dərəcəli bir şeylərdir. İkinci dərəcəli bir şeylərdir. Sən, həmin o, görəsən o paylaşanlar, Novruz bayramı görsən heç əməllərini eləyirlər, 4 rəkət namazı var, güdgül də, qılmayacaq. Duası var, heç soruş duasını oxumayacaq. Heç bilməyəcək duası nə cürdür. Başqa əməlləri var, bilməyəcək onu. Amma düşüb cəmiyyətə bu cür, məxsusən
bu haram musiqilərlə, haram bir şeylərlə, haçana qədər bu millət olaraq çalçağırı sevəcəyik. Nə qədər insan, bunun telekanalları çalçağır oynamaq, mütriblik. Bunun, üzr istəyirəm, öz səhifələri, statusları, nə bilim, paylaş. Nə xəbərdir ki? Bir dəfə də bu Allah kəlamı, bir dəfə də dini şeylər də paylaşanda da kimin nəysə kimə söz çatdırmaq istəyir, onu statusa qoyur. Kiminsə xoşuna nəsə gəlibsə, özünə sərf edirsə, onu da biz hamısını bilirik bunları. Hamısı da neçə ildə izləyirik, bunları bilirik. Nə qədər bir millət olaraq bu çalçağırdan, bu oynamaqdan xoşu gələr adamın. Bu ağıllı işlərdən də xoşuz gəlsin də. Elmi işlərdən, şəhidlər, nə qədər şəhidlərimiz paylaşır. Can qoydular, getdilər. Nə qədər şəhidlər uğrunda, şəhidlərin həyatı uğrunda məclislər təşkil olunur. Nə qədər şəhidlər haqqında telekanallarda verilişlər qurulur. Şəhidlər yox, elə bil ki, bu torpaqları müğənnilər alıb verib bunlara. Şəhidlər yaddan çıxdı, şəhid ailələri yaddan çıxdı. Elə bil ki, bu dövlətin oğulları, qızları, mübarizləri, xülasə vətən uğrunda şəhid olanlar müğənnilərdir. Bu telekanallar, bu dövlətin malı, mülki, məmurlar oğurlayır, oradan gedizdirir bu müğənniyə qızlara, müğənnilərə. Dünyanın, belə Azərbaycanın ən yaxşı rifah həyatını bunlar yaşayır. Bahalı maşınlar, bahalı mülklər. Kimlər tərəfindən gəlir bunlara? Balaca bir yerdir də, hamı bir-birindən xəbər tapır ki, kim kimi saxlayır, kim kimi dolanır, məmurların uşaqları nə inir. Hamı məlumdur da bunlardır. Amma gəlib dəyərlərə çatanda, haqdan müdafiə eləyəndə, dindən müdafiə eləyəndə, elə bəziləri çıxırlar, elə sözlər danışırlar. Bir insan kimi, bir kişi kimi, bir adam kimi, bir mənəvi dəyərlərə sahib olan sənin haqqın var ümumiyyətlə danışmağa. Yox, Allah'ın verəm öz izzət kərəmində zalimləri məhv nabud eyləsin.